Hamınızı selamlıyorum. bugün dekabrın 27'si de. Dünene kadar yolkamız belə görünürdü. Ee, evde olan ağ, gümüşü yani ne varsa asmıştık bu ağ rehte olanlardan. Bir tane de azondan ulduz e, sifariş elenmiştim. Onu da Bu yanan ulduz. Ama yine de istediğim kimi olmadı yolka. Ee, bunları da Lira'dan almıştım. Sasul gibi. bu sarğıları desən Azərbaycanca. Ə e, və istədiyim kimi olmadı deyə indi bütün üstündə olan iqruqaları götürdüm. E, İstirəm bütün yolkanı bu sasulkalarla bəzəmək. Bunlar da belə qablarda satılır plastik. Birinin içərisində 12 dənə olur, 12 dənə də ipi olur üstündə. Yolka'nın yol üstünde astığım kadar sasulkadan başka hamısını geri götürdüm. E, da dedim, yani ne bir tam böyle istediğim kimi olmamıştı yol kanımız. da tek koymayı istemiyorum. bir, o da bir, o da hoşuma gelmedi. E, bunların da bir ip geçirme yerleri var. Bəzi yerlerinde bağlıdır. Oranın bıçağın ucundan bile deşik açıram. Ben ipini keçiririm, düğün sağlarım, bana aparır, oradan asır köməkçim. Bu yıl yol kanı temiz bir başka cür fikrim vardı. Ee, neyse bu ışıkları asandan sonra onu unuttum, gitti bütün. Ee, i̇nşallah geleniyle sağ almakçılık olsa geleniyle benziyerem. bu işiqləri də yəni bu yolkadan açmaq fikrim yoxdu. Mən bunu neçə saatda dolanmışam. Belim qırılıbdı bütün geri açmaq mənəcə mümkün deyil. O elə dolanıbdı hər balaca butaqlarına qədər. Geri açmaysam indi yolkanı bitər elə saxlayəsiyəm. E, budur bu üstündəki. Bu da ürəyimcə olmadı. Bunu da geri çıxartdım. E, Bir sarı, qızılı rəngi olan vardı evdə, amma işıqsızdı. Onu keçirdim. O daha çox yaraşır yolkamıza, çünki aşağı hissəsi də belə isti işıqlar yanır, sarı, sarı da qızılı rəngə uyğun. Yolkamızın işıqları da belə istidir. Toplu svetdiqlərdə ruslar isti işıqdır, belə sarıya yaxındır. Yolkamızın son görünüşü budur. Dəyişmək fikrim yoxdur daha indən sonra. Heç nə də alandım da, dirəm bəsdir. görünüşü budur yolkamızın. Dislem ışıkları söndürüp gösterme. Evde hamı beğendi. Düzü iğruşkalarla da beğenmiştiler. İğruşkaları çıxartdım, belə bəzərdim. Dediler, belə ondan da güzeldi. Mənim indi biraz ve ürəyimcə oldu. Yəni. Sadə istəyirəm həmişə olsun. Belə də oldu. En esası evde uşaqlar hamı beğendiler. Bir də hər il də bu vazanı içinə yığıram, belə bəzidirəm. Bu il Instagram-da gördüm, bu mətbəxdə bu kağız dəsmalın içərisindən çıxan bu karton belə borunu vazaların içərisinə qoyurlar, çox və səliqəli alınırmış. Mən heç vaxt ya yəni, elə eləməmişdim əvvəllər. Hər il də bənziyinə mən bu vaza məndə lap çoxdan var. İndi bu il istədim, bu gördüyüm kimi elim çox gözəl alınırmış, məsəlqəli alınırmış. Bir də belə butaqlarım var. Bunların üstündə işıqları var, amma botanikasını dəyişmək lazımdır. Yanır belə. Bu ıı, kartonu tam içəyə qoyurlar vazaların. İçinə gül, nə bilim, butaq, nəsə qoyanda o butaq akurat səliqəli görsənir. Bular da belə güllərim var. Nə vaxtsa bunlarla da bəzəmişdim. Keçən il deyəsən bəzəmişdim yolkanı. Gözəl görsənər o güllərlə də bəzəyəndə. Aşağısına belə iri igrüşkalar yığıram, üstünə də xırdalarını istirəm tökəm. Bayrama bir neçə günlər qalıbdı. İstəyirəm belə bularla qutarım. Başlayım yavaş-yavaş nə bişirəsəm, stolu nə tərə açasam onu fikirləşmə. Düzü yeməklərdən elə çox bişirmirəm. Mən evdə hər moddan soruşuram. Hər ay 1, 2 baxır ki, kim nə istəyir. Onu kim nə istəyir, onu bişirirəm mən. Elə çox stolu doldurmuruq biz. Yəni mən heç vaxt da eləmirəm elə. Çoxlab çox bişirmirəm. Yəni heç kəs gəlməyəsidir, özümüzük. Ona görə uşaqlar nə yeyir onu? Bişirəsəm hazırlaysam. Bu pıtaqları da düz elə o karton o, turban boru deyildi. Onun içərisinə sararam və səliqəli görünür. Keçərlə bəzədiyim şəkillərə baxıram, eyni belə yığılmışdım. Bir balaca fərq vardı. Bu pıtaqlar da belə dağılıb dururdu içərisində, belə səliqəsiz görünürdü. Nu no. gördüm Instagram'da dedim böyle bir fikir olsun. Her gördüğümü screen edip saklıyorum böyle. Dedim ne vaxtı lazım olar diye. Qırağlarını da böyle yığıram bunlarla. Bunlar da yolka bəzeyirəm. Yani kızlı renkte bəzeyinde bunlardan da istifadə edirəm bu. İndi geçirdiklerimle. İsterim evde bile aksesuarlar yeni ile uygun da böyle aksesuarlar olsun. Nese bir bayram havası olsun da evde. Bütün bayramları hoş ben. <laughs> Yazanlar olup da yani bu bizim bayram değil ne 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 ama bütün bayramlar güzel. Her bayramın öz gözelliği var. Bu bunları da bayramı yığdıklarımı da Ə, qırmızı rənglərlə də göstərmişdim. Qızımın ə, sinifinin qapısı üçün düzəltmişdim bir dekor. Ə, o mənə video çəkib göndərib də indi bura o videodan da qoyacağam. Qapıda nə tərz görsənir, sinifin qapısında onu çəkib gətiribdi. Belə alındı. Bu iri gülləri də qoymağa olardı nə isə də. Bu büsləri yığdım. Batareyka salsam, içindəki bu pıtaklarda işıqlar da var. Bağıqda dedim, yanır. Bunu bu bu bir tərəfə qoydum, zala qoymadım. Belə görsənir. Çünki zal tərəfdə hər şey ağa, ağa yaxında bəzi e, koministi zadır. Bu tərəfə qoydum. İndi də bundan e, stol üstünü üçün dekor düzəldirəm. Bu da məndə, bilmirəm, neçə, neçə neçə illərdir e, Hazırda bircür bəzidirəm üstünü. Stoluma uyğun, yolkamıza uyğun bəzidirəm. E, əvvəlki, əvvəlki bir neçə illər qabaq da çəkdiyim şəkillər var. İstirdim bu videoya yerləşdirim. E, gördüm onlar ayrı formatda çəkilibdi. E, yaxşı olmadı. Bunları da kamerisə yığmışdım, amma bilirdim burda bunları götürəsiyamdı. Məncə burada heç ehtiyac yoxdur güllərə, işıqlar çoxdur. İndi onlarla istirəm bu şamdan deyim də de, bu şamdanı bəzəməyəm. Keçən il belə olmuşdu. Bilmirəm, videomda var. Keçən çəkdiyim videolarımda bu bir dənə bu şəkli yerləşdirdim. O bir şəkillər də biləndir, nəsə formatı düz gəlmir. Ona görə qoymadım. Qırmızı da bəzəmişəm birili bunu mən. Belə. Banuşka da köməkçimdir. Kömək eləyir. Bu arada Banu da vitrayanka keçirdi. Vitriyanka baxmamışam. Tərcüməsi qızılça vitriyanka deyəsən. Yəni tərs deyirəmsə siz yazarsınız. E, vitriyanka keçirdi şükür Allah'a. Yəni hələ evdədir, amma yavaş-yavaş e, keçib qutarır. Yüngül keçirdi şükür Allah'a, min şükür. E, qızdırma heç nə olmadı. Lap belə güclü də səpmədi, az səpdi. Yenə də biz karantində idik neçə günlərdi. Bağçaya getmirdi. Belə oralar çoxdur. Keçirən vitriyanka qruplarını bağladılar Banuşkinin bağçada. Çox uşaqda var deyə. Azərbaycanda da yayılıbtdirlər. Çox uşaqlar da var. Allah hamsını kömək olsun. Ə, ağır keçirənlər də var. Bizim uşaqlar ıı, nazlı keçirməyibdi, böyükləri ikisini də keçiriblər. Onlar da yüngül keçiriblər. Ama isterdim Nazlı da geçirsin. Neyse Nazlı'nın bilmem immuniteti güçlü dün O kadar e, kızılça geçiren, bu vitrenka geçiren uşaqları yanına aparmışam balaca vaxtı. Bircə geçirsin diye keçmeyip de ona. Şimdi bu dəfə də banu da Banu'da oldu. Yenə də Nazlı'ya keçmədim. Belə uzun şamlar koyram Gümüşü rəngdə. Üçü eyni olmadı. Dörtdə nə idi bir da? İkisinin kəminin üstə qoymuşam. Bura 2 dənə oldu bu. Belə bir spiral kimi olandan, ə ortaya da düzünü qoydum, düz olandan. Bir də göstərmək istəyirəm, bu il yenilər üçün almışam bunları. Lenta da gördüm 350 rubl idi. Dedim, olan vaxtı alım. Sonra bayram qtaranda bu çaxtın bunları yığışdırıb götürülər hamısını. Bunların məndə yumruları da var. Ə, boş qabın altına qoymaq üçün servis stolu sirlə bəzəmək üçün. Bu da belə uzun sovdu. Stolumu belə tam tutmadı, iki başından ə, qaldı. Amma qalsın, yəni pis deyil, gözəl görsənir. İki rəng götürdüm, dedim rastıma çıxan vaxtı. Ə, material da belə rezin kimi də yaxşıdılar, yəni mənəcə çox vaxt istifadə edə biləcəm ondan. Belə bəzədim stolun üstünü. Düzdür, hər çürək yerində biz bunları yığışdırırıq, qıraq qoyuram, sırım yeri açıram. Amma adına və gözə xoş gələnir də bəzənəndə ev bayram əhval-ruhiyyəsi olur. Son görünüşü belədir stolumun. Bilmirəm nə qədər bəyəndiniz, nə qədər nəsə bir sərfəli bir şey göstərirəm. Yenə də bölüşmək istədim. Solumuz belə, yolkamızda belə görsənir. İndi istəyirəm balaca o videonu qoyum, qızım çəkib gətiribdi. Bu dron sinifinin e, qapısında. Bu arada qızım e, tarix, e, istoriya obshestvoznan yeməlməsidir. Obshestvoznan niyə ümumi elm desəm ə bilmirəm bizdə var Azərbaycan da odtən burada var. Hətta göstərir, nə teli yapışdırıbdı, necə keçiribdi, <laughs> çəkib mə ağətir. Belə. Bu gün soğan marinə edirəm, qırmızı soğanını. E internetdən götümüşəm bunun reseptini. Birinci dəfədir də hazırlayıram. E 1 kilo olardı desən, tam da bilmirəm soğanımı irilərini yarım ay şəkildə doğradım, xırdalarını da yumru doğramışam. Soyuq suda saxlamaq lazımdır, buz kimi suda dedilər 15-20 dəqiqə. Mən də bu soyuq suyun içinə buz da atdım, lap belə buz kimi su oldu. 15-20 dəqiqə saxlayandan sonra suyunu süzdüm. İndi bankalara yığıram. Hər bankanın içinə 2 diş sarımsaq atıram. Yenə deyirəm, birinci dəfə də eləyirəm yeyəndən sonra bölüşəcəyəm nə tələ oldu deyə. Bir də belə çay qaşının ucunda bu qara ətirli istiot toxumlarından tökürəm. Hər bankaya bir dənə dəfnə yarpağı salıram. Cürbə-cür hazırlayırlar. İçərisinə çox şeylər tökənlər olur içərisinə bu bankanın. Mən evdə nə var ondan elədim. Sonra bu suyunu süzdüyüm soğanları doldururam. Lapsa çox basmaq lazım deyil dedilər. Bunu biraz çox getsin deyə mən azca basıram üstünə. E, Marinə olan soğanı mən e, bu, belə heç vaq eləməmişəm. Birinci edirəm amma ki e, nəsə ət qöhrəklərindən e, yeməyə mən soğanı doğrayıb e, birə suda saxlamıram. Yəni doğrayıb soğanın üstünə sirke, duz, limon varsa limon, bir də göyərti ilə ən gözəl yolaşanı məncə kişnişdir. Kəşinç doğruy belə qarışdırıb stola qoyuram. Həmişə bizdə o ça yaxşı da yeyilir. Axırcı dəfə e, yeyilib qalanı saxlamışdım. Sonra bir də verdim. Yoldaşımın çox xoşuna gəldi. "Dir bu marinə olan soqandır." dedim. "Hə, marinə olubdur da." "Hə, çox dadlıdır." Deyir, dedim. Onda mən bankada eləyim. YouTube-da çox qabağıma qarşıma çıxırdı bu marinə olmuş soğan reseptləri. Dedim, "Belə bankada eləyim. Görüm nə tərr olur. Məncə yaxşı da olmalıdır bu." Hamısı yerləşmədi, geri qalanı da indi bir torbada saxlayıram. Yəqin ki, onu da elə bir eliyib elə sırazı yeymək üçün. Eee, hər bankaya bir çay qaşığı şəkər tökürəm. Yəni resepti belə idi mənim baxdığım videoda. 2 çay qaşığı da duz lazımdır tökmək. Panı da oradan istəyir özü tökmə, amma ıı, vermirəm duzu, soku. Gözüb durur, nəyisə tökmə oradan. Əllə görsənir. Bu mən Türkiyədən gətmişdim yazda gedəndə üzüm sirkəsidir. Çox xoşuma gəlmişdi. Burda az ondan da alıram türk sirkələri, amma oradan gətirdiyimiz zeytun yağı, sirkələr təmiz başqadır, dadı çox xoşuma gəlir oradan gətirənlərin. Axırıdır bu. Şüşədə görünəndir, bir də qabın içərisində var bir balaca. İstəyən bir bankaya üzüm sirkesi töküm, bir bankaya da alma sirkesi töküm. Yarım armudu stəkan sirke tökürəm hər bankaya. İkinci bankaya da alma sirkesini banu çox istədi. Banuya tökdürdüm. Banu ilə başım qarışıp onu çəkməmişəmmiş. Yəni banu öz rahatladı bankanın birinə özü tökdü. Bir də ağzı belə dolana qədər qaynar su dedilər tökmək lazımdır. Sonra da qapağını bağlayıb soyyana qədər otaqda saxlayıb, soyuyandan sonra bir gün e, soyuducuda, soyuq yerdə saxlamaq lazımdır. Mən e, bizdə hava soyuqdur deyə mən e, terrasta saxladım, qoymuşam terrasda. Belə biraz çalxalayıram, sonra ağza aşağı çölüb qoyuram bankaları. E, Soyanmasa terrasə qoyum. İnşallah bunu da açandan sonra, yiyəndən sonra deyərəm dadının nə tələ olmağını. Belə kağızlarım var, mən səhv salmayım deyib həmişə nə isə yazıb yapışdırıram. İndi onun üstünə üzümlə alma yazmışam, üzüm sirkesinin olanla, alma sirkesinin olanını bir ayıra bilim deyə. Görün fərqi varmı və yaxud da hansı daha dadlıdır? İnşallah yaxşı olar. Mən də yiyəndən sonra sizlə bölüşərəm. Onda deyə bilərəm, nə təridir. Belə ağzını çölüb qoyuram, soyusun, soyuna-sova terrasə qoymağa. videom belə bu qədər oldu. Bilmirəm nə qədər sərfəli bir şey bölüşdüm.